Beləliklə, Türkiyənin qızıl simaları tədbiri oldu və bu tədbirdə əlbəttə ki, gördüklərimizi sizə təqdim edirik. İncəsənətin müxtəlif sahələrində olan insanları dəvət eləmişik. İş adamlarıdır, ictimai xadimlərdir, idmançılardır, hər kateqori üzrə insanlar iştirak edir və hamısı da sırf seçmək insanlardır. Bu cür tədbirlər sırf, belə deyək də, motivasiya məqsədilə keçirilir. İnsanlar bir motivasiya olsun, təcrüz mərkəzi var, sonra isə dizayn şirkətləri var, gimnastika şirkətləri var, sonra qızıl şirkətləri var. Hər cür insanlar, yəni sırf seçmə insanlar kimi iştirak edir. Qulaq şirkəti olaraq fəaliyyət göstəririk Azərbaycanda, 6 ildir fəaliyyət göstəririk. Rəsmi distributoruq Qulaq şirkətinin. Müştərilərimizə keyfiyyətli xidmət göstəririk. Müştərilərimizə 24 saat servis xidməti göstəririk. Müştərilərimizə məsləhət görürük ki, yəni su filtri əldə etmək istəyirlərsə, uyğunluq və gigiyenik sertifikatları olan su filtrlərindən istifadə eləsinlər. Bu tədbirdə iştirak edirik, bundan ikinci dəfədir. Bundan sonraki tədbirlərdə sulak olaraq daha da keyfiyyətli xidmət göstərməyə hazırıq. Nominasiyamız keyfiyyətli su filtri şirkəti. Nominasiyasında təqdim olunur Sulaks Artırma şirkəti. Bəli, Sulaks Artırma 6 ildir fəaliyyət göstərən və günü gündən inkişaf edən qiymətli qurum elektrik şirkəti hər zaman müştərilərinə yüksək keyfiyyət və operativ servis xidməti göstərməyə də Azərbaycanda rəsmi nümayəndəliyi olan Sulaq su arıtma sistemlərini almağa ücretsiz qənaət edər və ən əsas ailənizin sağlamlığınızı qoruma altına ala bilərsiniz. Sulaks Artırma. Keyfiyyətli su filtri şirkəti, hoş gördük sizi. Məhz siz bugündən etibarən Gold Face olursunuz, yəni qızıl sima olursunuz. Ona görə də bu mükafatı sizə təqdim edərək təbrik edirik. Bir alqışlar gəlsin qonaqlarımızdan. Bir ətdən, çox sağ olun.